Mercedesin dükanındayam. AMG, bu bizim Foşan şəhəri. Mercedesin dükanı və göstərdiyim rəng, dediyim rəng məhdud sayda olan bu rəngdir, boz rəngdən. Bu maşın deyil. İçini də göstərim sizə. Bu yuxarı komplektasiyadır, test maşınıdır və içi də belə olacaq. Hörmətli izləyicilər, zikr qiymətinə Mercedes EQE 350 orta komplektasiya, diskləri 19, head-up displeyi burada var. Deməli 717 kilometr gedir tam elektrikdə. Bir daha təkrar edirəm, orta komplektasiyadır, məhdud sayda yalnız bir ədəd, şansınızı qaçırmayın. Bakı təhvili 53 min dollar olacaq. Bu sadəcə salondakı maşındır, mən sizə göstərirəm. Əsl məhdud sayda olan bir ədədin içinin rəngi düyü rəngindədir, açıq boza çalır, çölü də ki boz rəngdədir. Nəsə bir sualınız olarsa, komplektasiya haqqında ətraflı məlumat almaq istəyirsinizsə, profildə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.